Salam əziz izləyicilər. Türkiyədən daha dəqiq Trendyondan sifariş etdiyimiz məhsul gəlib çıxıb. Bu təsərrüfat məhsulları elektrikli alətləri kateqoriyasından olan bir alətdir. Bateriyalı dirildir. Türk dilində axtarış etmək istəsəniz vidalama makinası adlanır. Bağlama bu vəziyyətdə yaxşı şəkildə gəlib çıxıb. Qeyd edim ki, bu məhsulu biz sifariş edərkən endirimdə idi və üstəlik də Trendyolun təqdim etdiyi endirim kuponundan istifadə etdik. Qeyd edim ki, bahalı olmayan bir məhsuldur. Bu istehsalçının verdiyi kağız. Ağırlığı yaxşıdır, baxmayaraq ki, elə tanınmış brend deyil. Evdə istifadə etmək üçün, eləcə də kiçik işləri görmək üçün ideal bir alətdir. Üzərində bir neçə rejimləri vardır. Sürətlər tənzimləyicisi də vardır və qeyd olunduğu kimi 2 ədəd akkumulyatoru vardır. Bu akkumulyator elə adapter vasitəsilə içəri hissədən doldurulur. İndikatorları da vardır. Həmçinin bir ədəd LED işığı da var. Üzərində alətlər də vardır dəstalında. Daha doğrusu başlıqlar vardır. Akkumulyatorun gücünü də indikator vasitəsilə buradan bilmək olur. Bəli, bu büdcə variantıdır. Bəli, sürət nizamlayıcısı, eləcə də burada güclər olmalıdır. Alət haqqında ətraflı məlumat vermək fikrim yoxdur. Çünki bu alətlə, məhz bu alətlə dərindən tanışlığım yoxdur. Əsas sifarişin gəlib yaxşı qaydada bizə çatmasını sizə göstərmək idi. Məqsəd. Sifarişdən razı qaldım. Və Trendyolu da məsləhət görərdim. Xüsusilə Trendyolun mütəmadi olaraq təqdim etdiyi endirim kuponlarından, aksiyalardan yararlana bilərsiniz. Sualınız olsa videonun aşağısında rəy yerində qeyd edə bilərsiniz. Sağ olun, Allah amanında.